Fövqəladə Hallar Nazirliyi Gəncədə baş verən yanğın barədə məlumat yayıb. 112 qaynar telefon xəttinə Gəncə şəhəri Atatürk prospektində yerləşən fəaliyyət göstərməyən xalça kombinatının ərazisində quru ot və kölkös yanması barədə məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri çağırış üzrə cəlb olunublar. Yanğının söndürülməsi istiqamətində operativ və təxirə salınması tədbirlər həyata keçirilib.